Salam əziz izləyicilər, hər birinizi salamlayıram. Artıq gördüyünüz kimi bir ay gəzdirdim, maskadan imtina eləmişəm, maskanı çıxartmışam. Bugün kiçik bir məlumatlandırıcı video blog çəkmək qərarına gəldim. Hal-hazırda Məşdağa dayam, şəhərə qayıdıram. Hüsanla görüşüb çəkilişə gedəcəyik. Buradan Məşdağalı izləyicilərimizi və gələcək Məşdağalı izləyicilərimizi salamlayıram. Videonun növbəti hissəsində görüşərik. Hələlik, özümüzə yaxşı baxın. Nasılsın? Və həmişə olduğu kimi işləmirlər heç biri. Yəni, nə üçün burada durublar? Kim üçün bura qoyulublar bilinmir, amma varlar, yəni var olmağına varlar. Bəli, bəli, əsas odur ki, var. Bu əlil insanlar üçün nəzərdə tutulan cihazı da qoyublar bura. Kimsə yuxarıdan otduğu yaşıllığı suluyur, onu da suyu axır bura. Hə, gördüyümüz ki, yox, bu otduğu yaşıllıq suyu deyil, bu nəsə başqa şeyin suyudur. Yəni, bura Azərbaycandır. Azərbaycana xoş gəlmişsiniz. Bax, görürsünüz, durmuşam, uca qalxıram, hissləyirsiniz. Yəni, bax. Baxın, yəni, ekskavatorlar qoyulub, amma fəaliyyət göstərmir. İndi parkın o tərəfdən bura keçmək üçün düz o qabaqda görsənən Novostroyka, Göyüşəli Novostroykanın yanından bura kimi piyada gəlmişik. Nə piyada keçidi var, nə yeraltı keçidi var. Maşın yoludur. Yəni, o boyda yolu, 10 dəqiqəli yolu gəlmişik bura. Keçidə düşüb buradan çıxmışıq. İndi də növbəti möhtəşəm bir keçidə düşürük. Yəni, gördüyünüz kimi burada da ekskavatorlar fəaliyyət göstərmir. Üsal qalxır, düşür. Gedirik indi çəkilişə. Gələn ay üçün yeni layihələrimizi izləyə bilərsiniz. Yəni, növbəti dəfə Azərbaycanda analoqu, ataloqu, papaloqu olmayan bir ekskavatora yaxınlaşırıq. Gördüyünüz kimi ölkəmiz idman ölkəsidir. Yəni, deyir ki, öz vəziyyət ver, özün nə qalx. Axır ki, qalxdıq. Avtobus dayanacağına yaxınlaşırıq. Buradan da ki, çəkiliş məkanımıza gedirik. Belə videonun növbəti hissəsində görüşərik. Gəlmişik Biləcəri. Çəkiliş məkanı olan Biləcəriyə, çomumuz onaya. Biləcərdən olan izləyicilərimizi salamlayırıq.
gerek yeni layihələrimizdən olan layihələrimizdən birinin çəkilişini eləməyə. Telefon niyə belə eləyir? Qəpqərə çəkir məni qəqəş. Rəngim özümə gəldi. Boşum geri çəkilişə. Bura bir sağlı. Hello. Əleykə, hello. Hello. Hello, it is. Sovetin vaxtında olan Rus pavulyaları oturub burada qeybət eləyirlər. İndi görə bilərsiniz. Görüm, kadrı tutuzdura bilsəm. Tutuzdura bilməzdim. Tutuzdura bilməzdim. Oxşam, Rus pavulyaları oturub burada qeybət eləyirlər. Kimisə yuyub sərirdilər. Bu da burada dincələnin. Belələr belə dincələn. Adamın reportajda. Rusalın dostudur. Çorna Yago. Çorna Pantera. Məhlənin palajeniyasına baxır. Şir aslan. Kür səsli. Hal-hazırda komandamızın növbəti bir iş görüşməsi ola biləcək. Gələcək əməkdaşlıq ola biləcək bir görüşə gedirik. Yəni, izləməyə davam edin. Növbəti, videonun növbəti hissəsində daha ətraflı məlumat bölüşəcəm sizinlə. Hələlik bu qədər deyək.